Hər gününüz aydın olsun değerli izleyiciler. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Ağasoy. Təbii ki, yenə də futboldan danışacağıq. Bugün studiyamızın qonaqları da var. Futbol Stəgər qəzetinin əməkdaşı Şəfi Şəfiyev və Neftçinin mətbuat xidmətinin rəhbəri Mehman Rəsulov bizimlədir. Şəfini bura çağırmağımızın səbəbi Azərbaycan 1-ci divizyonunda baş verən bir olayın işıqlandırılması ilə bağlıdır və ona görə də İlk önce kadrlarımıza bakaq. Bu şəfinin mobil telefonuyla qeyd elədiyi kadrlardır və hadisəni öz dilindən eşitmək daha maraqlı olar və ən pis odur ki, burada baş verənlər yalnız kadrlara köçürülənlərlə yekunlaşmıyor. Buyur şef. Nihat, dəvətinizə görə təşəkkür edirəm. Öncə onu bildirim ki, mən bizim Premier Ligamızdan daha çox 1-ci divizyondan maraqlanıram. Çünki Azərbaycan 1-ci divizyonu həqiqətən mövsümün əvvəlində gözlənilirdi ki, hətta Premier Ligadan da daha yüksək səviyyəli futbol bir zorda görəcəyik, idman mübarizəsi görəcəyik. Düzdür, müəyyən maçlar olur, biz bunun şahidi oluruq, amma 1-ci divizyon demək olar ki, elə cəngəlliyi xatırladır həqiqətən də. Çox orada inanılmaz hadisələr baş verir. Onları yəni burada tam aydın şəkildə sözlə ifadə etmək çox çətindir. İlk öncə dünənki oyun haqqında onu demək istəyirəm ki, Inter-Arena'nın 4-cü meydançasında heç bir şərait yoxdur bu maçın keçirilməsi üçün. Adicə orada nəinki jurnalistlərin, hətta klub rəsmilərinin dayanması üçün heç bir şərait yoxdur. Yağışın altında o dərəcədə, dünən 17-18 dərəcədə, hətta ondan da bəlkə də aşağı edəcəm. Çox bərbat vəziyyətdir. Biz orada oyun izləyirdik, üstdən yağış yağa-yağa, yağışın altında tam su olmuşduq yəni. Hadisə isə belə baş verdi ki, futbolçular oyunun sonlarına yaxın. Bilirsiniz ki, Energetik klubu daha çox 1-ci divizyonda məqlubiyyətlərlə yadda qalan klubdur. Bu klubun yəni odan günü yəni ancaq belə barmaqla saymaq olar. Bakının futbolçuları da bunu həzm edə bilmirdi. 3-1 hesabı ilə məqlub durumda idi klub. Komanda 3-2 olsa da 3-2 olandan sonra da baş verdi hadisələr. Deməli, futbolçular bir-birini söylədilər, hansı ki bu divizyonda adət halını alıb. Çox biabırçı durum idi. Yəni bir-birini elə əybəcərcəsinə, yəni deməli fövqəl bəşər belə söyüşlər söylədilər bir-birinə. Deməli, söyüşlər söyəndə də orada daha çox Energetikin vitsi kapitanına Tural Həmidov adlı futbolçuya daha çox söyüş söyüldü. O isə nə üstündə idi ümumiyyətlə? Yəni oyun epizodu ilə bağlı idi. Deməli, hansı başqa insidir? Bəli, oyun epizodu idi. Adi Bakının futbolçusundan top çıxmışdı. Digər futbolçu onun başına belə toxundu astaca. Və burada biraz kiçik bir çaxınaşma yarandı. Mən dediyim kimi Bakının futbolçuları məğlubiyyətə həzm edə bilmirdi və o Bakılı ki, Misir Əbilov bugünləri həmin klubun prezidentidir və 1-ci divizyonda, yəni onun qabağına çıxacaq. Nəinki 1-ci divizyonda, bəlkə də futbol ictimaiyyətində onun qabağına çıxacaq şəxsi yoxdur. Hətta Ramin Musayev özü demişdi ki, mən Misir Əbilova nə deyə bilərəm ki, gəlib məni güllə ilə vuracaq. Yəni bu çox rahatdır. Yəni açıqlamalarından birində bu demişdi. Hansı ki o Bakılı ki, rəsmiləri də söyüşlər söyürdü, nəyin futbolçularına, rəqib futbolçularına və bundan sonra başladı qalmaqal. Qalmaqal o qədər də böyük deyildi, yəni ajotaj doğuracaq hər hansı bir hadisə yox idi. Baş məhçi girdi meydana, bildiyimiz kimi Bakının baş məhçisi yoxdur, istifaya göndərilib. Rəqib baş məhçi girdi, polislər geldi, orada da polislər 3 nəfər idilər, bir kapitan, ikisi də digər aşağı rütbəli polis əməkdaşları idi. Girdilər, ayrırdılar və bu vaxtda Həmidov maçın sonuna 5 dəqiqə... Həmin vitsə kapitan. Bəli, Həmidov, həmin vitsə kapitan müdafiəçi, sağ cünan müdafiəçidir. Deməli, həmin futbolçu meydanın kənarında nəsə axtarır. Elə bir qəribə bir situasiya yaranmışdı ki, hansı ki futbol qıraqda gedir, oyun gedə-gedə meydanın kənarında nəsə axtarır. O saat təcrübləndi ki, biz hamımız təcrübləndi ki, bu dolu nə axtara bilər, meydanın kənarına nə düşə bilər. Bura gəldi, ora gəldi, heç nə tapa bilmədi. Orada tikinti işlər gedir deyə elə bir əşya tapmaq çox rahatdır. Yəni bildiyimiz qədər yoxdur. Həqiqətən də o adamın futbolçunun, yəni ona söyüş söyən futbolçudan intiqam almaq istəyirmiş və oradan bir küt alət mi, nəsə tapıb onu vurmaq istəyirmiş. Yaxşı ki, komandanın baş məhçisi elə Energetikin baş məhçisi buna imkan vermədi. Dedi ki, get futbolunu oyna, amma
Hər şey biz yuxarı tribunadan aşağı düşdükcə baş verdi. O futbolçular belə keçiddən keçib düşürlər, paltar dəyişmə otağına girirlər koridordan. Biz isə yuxarıdan düşürük. Hı-hı. Və həmin an arada çaxnaşma baş verdi. Polislər qışqırdı ki, siz burada dava eləmək istəyirsiniz. Sən demə, energetikin futbolçularının birinin ad günüymüş. Orada tort da kəsdib hətta oyundan əvvəl paltar dəyişmə otağında. Deməli, futbolçu bıçaq götürüb onun üstünə cummaq istəyirmiş rəqibin paltar dəyişmə otağına və bu an polislər, digər klubların digər əməkdaşlar müdaxilə ediblər. Və davanın bu ən qızğın vaxtında mən də həmişəki kimi bu jurnalist peşəmə xəyanət etmədim, çəkməliydim onu. Halbuki vəsikəm var idi boynumda və çəkərkən bir futbolçu çıxdı oradan, heç əvvəlcə adını müəyyənləşdirə bilmirdik biz onu. Çıxdı belə, dedi ki, niyə çəkirsən? Dedim, jurnalistdən belə sinəmdən itələdi, əlini qolundan vurdu, telefonu saldı yerə, üstdə ayaqla bastı ki, belə biraz da yaxşı olsun. Mən telefonu götürdüm, güclə oradan aralandım. Yəni, vəziyyət bu dərəcədir, bu qədər, yəni, ümumiyyətlə, birinci divizyonda belə hallar tez-tez baş verir. Mən indi bu qədər böyük kariyeram yoxdur jurnalist kariyeramda. Yəni, mən eşitmişəm, davalardır, görmüşəm, amma jurnalistə qarşı belə, yəni, nəinki jurnalistə qarşı, istənilən bir adama qarşı belə, yəni, etməyin doğru deyil. Və birinci divizyonda biz dünənləri bu rezonans doğurdu bu hadisə. Çoxları, məsəl üçün, Cavid Hüseynov məsələsi, var idi. O məsələ heç kölgədə qalmamış. Yəni o məsələn iyi getməmiş belə deyək. Belə jurnalistə qarşı dərhal təzyiq olurdu. Birinci divizyonda özdə heç kimə, bəlkə də heç kimə lazım olmayan Bakılı Energetik maçında hansı ki mən Bakılı Energetikə hörmət qoyub, birinci divizyona hörmət qoyub, məni ezam ediblər ora. Mən öz peşəmə hörmət qoyub ora getmişəm o oyunu işıqlandırmaq üçün. Amma belə xoşa gəlməz hadisələr yaşandı. Yəni bu, nəinki bu, başqa birinci divizyonda baş verən digər olaylar barəndə birinci divizyon almaq istəyərdim. Öncə Mehmanın da münasibətini bilim mən bunu. Düzdür, Mehman hal-hazırda klubda çalışır. Amma istənilən halda kluba getməmişdən öncə də Mehman, yəni media mənsubudur. Mehman ora gedəndə də bir jurnalist kimi gedir. Buyur Mehman. Nihat, mən də o videonu gördüm sosial şəbəkələrdə. Yəni, jurnalist həmkarlar da paylaşmışdı, dəstək nümayiş etdirmişdi, çox sağ olsunlar. Yəni, burada bir neçə məqama toxunmaq istəyirəm. Əlbəttə ki, klub rəsmisi olduğu üçün digər klublar haqqında o qədər danışmayacağım, çünki bu qeyri-etik olar. Amma jurnalistə təzyiqdən söhbət gedirsə, bu yol verilməzdir. Təbii ki, burada stadionun təhlükəsizliyi məsələsi önəm kəsb edir. Burada stadionun infrastrukturu və oradakı şərait önəm kəsb edir. Çünki normal qaydada işləmək üçün jurnalistə normal şəkildə media sektor təşkil olmalı, dəxli yoxdur. Bu divizyon oyundur, yoxsa Premier Liqa oyundur. İstənilən halda yəni peşəkar futbol liqasının bayrağı altında keçirilən yarışsa, burada jurnalistlərin çalışması üçün zəruri şərait yaradılmalıdır. Bu media sektorudur və mixzonadır əsasən. Yəni bu çərçivədə jurnalist akreditasiyası vasitəsilə, peşəkar futbol liqasından alınmış akreditasiya vasitəsilə xidmət göstərir, yəni öz işini yerinə yetirir. Artıq orada bu şəraitin necə olduğunu şəxsən mən tanış deyiləm, ancaq çox güman ki, şəfin də dediyi kimi ehtiyat meydançada orada çox məhdud dairədə işləmək üçün şərait var. Ona görə də bu kimi xoşa gəlməz hallar yaranır. Mən şübhə eləmirəm ki, peşəkar futbol liqası tərəfindən məsələyə bir yana qalınmayacaq və yəni necə olmalısa, hansı cəzalar verilməlisə futbolçuya yaxud kluba, yenirəm, onun peşəkar futbol liqası daha yaxşı bilir, onların belə deyək də məşğul olmalı olduğu bir sahədir. Onlar müvafiq addımları atacaqlar. O ki, qaldı, yəni, jurnalistin, məsəl üçün, telefonunu əlinə alıb yerə atıblar, şəxsi əmlakına dəyən zərər məsələsi var, orada digər təmaslar ola bilərdi, səhətinə xələl yetirilə bilərdi və bu kimi digər. Və yaxud bugün şəfi deyil, sabah digər bir jurnalistimiz belə qarşılaşa bilər, hər birimiz qarşılaşa bilərik. Ona görə istər Premier Liqa oyunlarında, istər 1-ci divizyon oyunlarında bu kimi halların qarşısı, yəni, əvvəldən alınmalıdır. Komandalar, onların üzvləri, jurnalistlər, hər kəs öz hüquqlarını tam bilməlidir. Hər kəs bilməlidir ki, etdiyi hərəkətə görə hansısa cəzanı alacaq və bu cəzanı almaq belə deyə, təhdidi olarsa və bunun üzərinə ciddi düşülərsə, gələcəkdə belə halların qarşısını almaq mümkün olar. Təşəkkür edirəm, Mehman. Şəfi, sənə energetik klubundan hər hansı bir zəng eləyən, maraqlanan, yəni bu hadisənin necə baş verdiyini öyrənmək istəyən bir insan oldu mu?
Bilirsiniz, öncə Mehman Bey'in toxunduğu bir məsələyi toxundum, 4-cü meydançada. Deməli 4-cü meydançada mən avqustun o sonlarında olmuşdum, sonuncu meydan Inter Arena'nın. Həmin meydançada futbol oyunun keçirilməsi özü bir gülüncdür. O bir yani peşəkar komandaları. Peşəkar, nəyin ki peşəkar? Orada heç həvəskar, özünə hörmət edən bir adamlar orada futbol oynamaz. Çünki o, orada tikinti təmir işləri gedir, bu bir. İkincisi de ki, meydan süni ot örtüyü elə bir taxtadır. Elə bir çıxırsan meydana taxtanın üstünde gelsin. Futbolçu yıxılır, zılır, əzilir. Yani bu orada oyunun keçirilməsi özü bir absurd məsələdir. Bu diqqət olunmalıdır birinci növbədə. İkinci növbədə orada heç bir şərait yoxdur. Mən məsəl üçün dünən stadiona girəndə də yarım saat itirmişəm, çıxanda da. Orada təmir işləri gedir, üstündən də yağış yağır, su basıb her yerə, ayaq qoymağa yer yoxdur. Məcbur oldum elə suyun içindən girəm, ayaqlarım soğudu. Yəni bu cürdə orada vəziyyət. Yəni orada oyunun keçirilməsi doğru deyil. Bu birincisi. Digər stadionlarda var. Bizim mən demirəm məhz o stadionda da problem. Çox birinci divizyon maçlarını keçirildiyi çox bir stadion. Hətta Premier Liqanın öz oyunlarını keçirilən çox bir stadionlar o gündədir. Yəni bu həqiqətən də sözün əsl mənasında dözülməzdir və doğru deyil belə bir şeylər. Yəni biz futbolumuzun inkişafından danışırıqsa, futbolun deyiriksə ki, ikinci klubumuz Avropa kuboklarında çıxış eləyir. Bu hər şey aşağıdan başlamalıdır. Yəni strukturlar başlamalıdır. Hər şey birinci divizyondan başlamalıdır, Premier Liqadan başlamalıdır. Sonra tərifləri sonra eləyə bilərik. Amma bu çatışmazlıqları aradan qaldırmalı. Qaldı ki, energetikdən zəng olunubmu və ya olunmayıb mı? Xeyr, mən heç kim əlaqə saxlamayıb indiyə kimi. Ümumiyyətlə, mən düşünmürəm ki, onlar bir mədəniyyət sahibidirlər. Mən çünki birinci divizyonda elə səhnələrlə qarşılaşmışam ki, bu dilə gətirmək yəni çox çətindir. Hansı ki, onlar mən dediyim kimi, elə bir cəngəllikdəsən, hər şey, hər an sənin yəni həyatın təhlükədir. Birinci divizyonda məsəl üçün oturursan, futbolçu elə futbolçu söyüşsüyür ki, yəni qalırsan belə mat-məhətər, təhqir edirlər, bir-birini vururlar, itəliyirlər. Məsəl yəni bu artıq birinci divizyonun simasına çevirir. Simasına çevirir. Belə söyüşlər, belə davranışlar. Bilirsiniz, bu küçə, o futbolçulara peşəkar demək adamın dili gəlmir. Mən onlar hansı ki, tin söhbət edən küçə çayxana adamlarıdır. Hansı ki, onlardan peşəkar heç bir fəaliyyət yoxdur. Onlar məsəl üçün müraciət sözündə də belə vor zakonluqla belə müraciət edirlər bir-birinə. Yəni belə bir adamlardır onlar. Ona görə də həmin adamlardan hər hansı biri üzrxahlıq mı deyim? Mən onsuz da kimdənsə üzrxahlıq istəmirəm burada. Sadəcə olaraq kim normal qaydada araşdırılsın və kimin təqsirkar olduğu və o üzə çıxarılsın. Yəni bu da mövcud qurumlar var, İntizam Komitəsi var, Peşəkar Futbol Liqası var. Sağ olsun Peşəkar Futbol Liqası zəng eləmişdi mənə bu günləri. Maraqlandı. Hər şeyi onlara danışdım. Yəni birinci divizyonla maraqlandılar ümumiyyətlə. Bəli, həm səhhətlə maraqlandılar, soruşdular ki, maddi ziyan deyib. Kim zəng vurmuşdu sənə? Peşəkar Futbol Liqasının mətbuat xidmətinin rəhbəri var, Aslan Şəhgəldiyev, o zəng elədi mənə, soruşdu. Bəli, danışdım. Ona müəyyən məqamları çatdırdım. Hətta dedi ki, birinci gün yenə əlaqə saxlayırıq, izahat lazım olarsa, sən yazmaq istəyirsən, izahat yazarıq. İndi mən də ona bildirdim ki, yəni bu işin gedişindən asılıdır. Araşdırma necə aparılır, fikirlər necə dinlənilir, ümumiyyətlə obyektiv olacaqmı, ondan asılı olaraq. Yəni indi özləri yəqin bunu hazırlayacaqlar, yəni işin üstünə düşəcəklər. Hətta bildirdilər ki, əmin elədilər ki, mənə düşəcəklər. Yəni bu mənə qarşı deyil, mən istənilən bir insana qarşı. O video çəkən, həvəskar bir çəkiliş də ola bilər. İstənilən bir adam koridordakı hər hansı bir xadimə, məsəl üçün, çəkə bilər o videonu ora. Gəlib onu təpikləmək, onun telefonun əlindən... Amma bir fərq var ortada. Jurnalistin çəkmək ixtiyarı, yəni informasiya almaq, informasiya toplamaq ixtiyarı var. Təbii ki, var. Özü də orada şərait elədi ki, biz çölə çıxmaq üçün həmin koridordan istifadə eləməliyik. İçəri girmək üçün həmin koridordan istifadə eləməliyik, çölə çıxmaq üçün. Burada ayrı bir çıxış yolu yoxdur. Biz futbolçulardan da həmin çöldə açıqlama almalıyıq, baş məşqçilərdən həmin yerdə açıqlama almalıyıq. Hansı ki, hər iki komandanın paltar dəyişmə otağının qabağıdır. Hadisə də orada baş verir. Çaxnaşma da sıx dar koridordur, 1 metr yarım eni var, 20 metr uzunluğu olan bir yerdir. Bəlkə də orada polislər olmasa, mən hətta təəssüf edirəm ki, birinci divizyonda bu qədər az polis olur. Yəni orada, məsələn, dünənlərə qanlı olay çox rahat baş verə bilərdi. Yaxşı ki, klub rəsmiləri, biraz adam çox idi, sıx idi deyə imkan vermədilər. Hətta futbolçuların özləri də müdaxilə edilər, imkan vermədilər. Yəni, bir-birinə söyüş üzərində, başqa şey üzərində, oyun bitib, qutarıb, amma bunlar yəni çöldə dava eləyirlər. Yəni, bütün bunlar acınacaqlı hallardır. Hansı ki, o insanlar yəni özlərini idarə
idarə edə bilmirlər çöldə də. Bilmirlər, bilmirsən ki, küçədə baxanda bu futbolçudur, bu idmançıdır, bu oxuyandır, bu təhsillidir, təhsilsizdir. Yəni həyatı boyu bir kitabın üzünü açmayan insanlardır. Günləri elə çayxanada keçirən insanlardır. Bundan yəni peşəkar idmançı ola bilməz. Biz idmançılar görmüşük, yəni çox yerdə də olmuşuq. Görmüşük ki, o adamlar yəni nümunə olmalıdırlar. Hansı ki birinci divizyonda biz görmürük. Biz Premier Liqanın bəzi komandalarında heç bunu görmürük. Peşəkarlığı görmürük. Peşəkarlığı yəni bir adam özünü qazandırmalıdır. Peşəsini hesab eləmək, onun jurnalistlə atışmaq, ondan dava eləmək, komanda yoldaşına yumruq vurma, təhqir vurma. Stadionda ola bilər mi? Yəni emosiyalar cilovlaya bilmirsən. Amma stadiondan kənarda belə təhqir edici, belə o ajotaj doğuracaq hadisələri törətmək və yaxud kiməsə xəsarət yetirmək istəmək, bu sənin üçün ring deyil, bu sənin üçün dava deyil, döyüş deyil. Sən peşəkar futbolçusan, bıçaq götürüb onun üstünə gedirsən, bu doğru deyil. Və ya jurnalistin üstünə gedirsən, telefonunu alırsan, yeri çırpırsan, belə şeylər. Biz çox görmüşük, məsəl üçün, adi. Mən elə dünən ona görə biraz... Və bu ən pisi odur ki, bu baş verən olayın bənzərləri hansı ki mətbuata çıxa bilmir. Məsələn, sən orada o telefonla çəkdiyin üçün, kadrlar qaldığı üçün daha dolğun şəkildə ictimaiyyətə çatdı. Bundan öncə də olmuşdu ona bənzər. Kifayət qədər olur. Məsəl üçün, futbolçu var. Mən birinci divizyondan danışıram. Ümumiyyətlə, birinci divizyonda belə çox hadisələr rast, qeyri hadisələr rast gəlir. Məsəl üçün, dünənləri, dünənki o oyunlarla bağlı AFFA belə bir bəyanat yaymışdı ki, oyun alqı-satqısı ilə bağlı birinci divizyonda keçiriləcək görüşləri ciddi nəzarət olacaq. Yaxşı, bu aydındır, bu yaxşıdır, amma anlaşılmazdır hər halda. Ona toxunmayacağım, mən onun ikinci tərəfini gəlirəm. Deməli, Misir Əbilovun oğlu var, Ceyhun da adı deyəsən. Deməli, gəldi, deyir ki, bəs polis buna bildirdi ki, ciddi nəzarət var, nə badə söhüş-söymək olmaz. Bu necə reaksiya versə? Yaxşı, polis deyir ki, yuxarıdan ciddi nəzarət var, söhüş-söymək olmaz, təhqirləmək olmaz, qışqırma olmaz. Bu deyir, özləri böyük zibildilər ki, deyir, belə bir şey veriblər, göstəriş veriblər. Özləri deyir, min hoqqadan çıxırlar, bizə deyirlər ki, burada söhüş-söyün. Yəni, bu necə bir klub rəsmisinin oğlunun bunu söylədiyi sözdür. Ümumiyyətlə, o Misir Əbilovlar haqqında yəni, danışmağa deyim. Yəni, onlar həmişə söhüşlə, təhqirlə, futbolçunun bir metrdən təhqirlə söhürlər. Anasını, nə var yoxunu söhürlər üzünə. Amma o futbolçu o klubda necə çıxış eləyir, onu hansı şərtlər əsasında orada saxlayırlar. Yəni, bu anlaşılmazdır. Birinci divizyonda, məsəl üçün, ən geniş vüsət, aman hal. Elə bir birinci divizyon klubları iki yerə bölmək istəyir. Yəni, bir az var, bir az peşəkarlaşmaq istəyən qismən klublar. Bəli, qismən peşəkar. Bir var, ümumiyyətlə, peşəkar olmayan klublar. Məsəl üçün, hansı ki, Energetikdir, Bakılıdır, Şahdağqusardır, Göyəzəndir və o birisi digər 2-3 klubu saya bilərəm. Deməli, onların hamısının adları saymaq o qədər də vacib deyil. Biz onsuz da futbol ictimaiyyəti onları tanıyırlar. Məsəl üçün, ən çox izlədiyim bir hadisələr olur ki, futbol baş məhkilər durub belənçi, baş məhkilərin arxasında 2-3 nəfər hansı ki qara qurtqalı, yaxşı belə bədənli, idmançı adamlar, bəli, can güdənli adamlar olur. Ya oyun ərzində. Və baş məhkilər onlardan icazə alaraq, onlarla məsləhətləşərək dəyişikliklər deyirlər. Yəni, baş məhkəy elə bir figurdur. Onlar göstəriş verirlər, nə etmək lazımdır, hansı futbolçunu hansı mövqədə yönetmək lazımdır. Yeri gəlində baş məhkəyin özünü söhürlər. Məsəl üçün, ötən dəfə Bakının oyununda elə Misir Əbilovun özü. Misir Əbilovun oğlu komandan baş məhkəyi Mahir Əliyevi deyir ki, filan oyuncunu çıxart, oynaya bilmir. Filan oyuncu yaxşı oynayır, onu da çıxart. Yəni, belə bir göstərişlər verirlər, belə bir hallar olur və heç kim onunla əzarət eləyə bilmir. Dünənki hadisəyə gəlincə isə, matçın hakim inspektoru var, İlham Əliyev. Deməli, o hadisə baş verəndə orada deyil. Çox gülün, çox bərbat reallıdır. Ən pis cəhətidir budur. Açıqlama da verib ki, orada nə baş verib ki? O, həm də AFFA nümayəndəsi funksiyasının yerinə yetirilir. Mən bildiyim qədər bəli, Premier Liqa olunur, bəli. Yəni, ümumiyyətlə, birinci divizyonda hakim inspektor olur yalnız. Yəni, bütün oyunlarda elə olur, təyinatlar elə olur. Amma bu adam, yəni oyun hakimlər çıxıb gedənə kimi, futbolçular bu stadionu tərk edənə kimi burada olmalıdır, qeydə almalıdır. Və əgər hakim inspektor bu hadisəni qeydə almırsa, intizam komitəsi nəyə əsasını? Tutalım, məndə video yox idi. Gəldi futbolçunu bıçaqlamaq əvəzini məni bıçaqladı və yaxud həmkarını bıçaqladı, başqa adamı bıçaqladı. Bunu necə sübut eləyəcəkdilər? Bu qeyri-mümkündür bu. Necə məsuliyyətsizdir? Onu hətta görsə də, görməsə də belə məsuliyyətsizdir. Özü araşdırmalıdır, maraqlanmalıdır, kim olub, neçə olub. Ən azından görməmsən, sən vəzifə səlahiyyətlərini sona kimi yerinə yetirməmsən, amma sonradan maraqlanmalısan sən nədir, nə deyil. İkincisi, məsələn, birinci divizyonla bağlı, oyun alqı-satqısı ilə bağlı xəbərlərdir. Bu hansı ki, birinci divizyon üçün adət halını alıb.
Hatta ötən oyunların birinde ötən günlerin birinde Şahdağın baş məhçisi Adil Mahmudovla bağlı bir məsələ bizim qulağımıza çatdı. Etibarlı mənbədən əldə etdiyimiz məlumata göre o bir neçə futbolçu ilə əlbir olub oyun satırmış. Biz bunu yazdıq qəzetə. Adil Mahmudov mənə zəng elədi ki, bəs sən bunun arxasında dura bilərsənmi? Yəni yaydığın informasiyanın. Bəli. Dedim ki, bəli, səs yazısı var, mənə həmin məlumat ötürən adamın və deyirim ki, məhkəməyə verə bilərsiniz. Dedi ki, yox, gəl qardaşcasına 10 nəfərin arasında söhbət eləyək, gəl bu söhbəti həll eləyək. Deyirəm, müəllim, biz peşəkar insanlarıq, biz peşəmizə heç vaxt xəyanət etmirik, kimdənsə pul alıb, kimdənsə pul verib yazı yazmırıq. Əgər narazıçılığınız varsa, yəni bizi məhkəməyə verə bilərsiniz, orada da biz sübuta yetirəlik. Yəni kim bizə söz ötürüb, ya söz ötürən, mənə söz ötürən adam, mənə informasiya ötürən adam cəzalanacaq, ya da mən. Məsələ belə oldu, yəni adama yəni hədə qorxu ilə, məhkəmə ilə, nə bilim filanla qorxudurlar, amma öz eyblərini gizlədirlər. Fakt budur ki, mən orada təxmin yox demişdim ki, ya bir, ya iki tur sonra Mahmudov qovulacaq qulubdan, Mahmudov dünən qovulub, Turantovuzdan oyundan qovulub, sonra qovulub. Yəni bu çəpi olmasa... Səni niyə qovulub səncə? Qovulub, yəni... Sübuta yetirilib mi orada? Sübuta təbii ki, qulubda bilirlər, sübuta yetirilib. Ereston Niftiyə özü bu haqda danışmaq istəmədi, yəni bilirlər 100%. Hətta mənlə olan məlumata görə AFFA-dan ora məktub da gedib quluba ki, və ciddi nəzarət var yuxarıdan. UEFA-dan hətta bəzi qulublar, birinci düzün qulublarla bağlı AFFA-ya məktublar gəlib, o qulubların arasında biri Bakılıdır, biri də digərisi də Şahdağ Qusardır. Ona görə də Mahmudovuzdan tezcə uzaqlaşdırıblar ki, bu komandanı ikinci dövrədən heç olmasa divizyonda saxlamaq mümkün olsun. Yoxsa elə klubun özünü də bəlkə uzaqlaşdırdılar. Yəni təxminlər belə var. Hər halda alqı-satqı faktı sübuta yetirilərsə daha ciddi cəzalar. Yetirilərsə təbii ki, yetirilərsə divizyonun hələ 3-4 dənə klubu, 3-4 klubu uzaqlaşdırıla bilər. Yəni tək yox, cüt klublar uzaqlaşdırılır, cüt şəkildə, yəni 4-6 klubu, 2 klubu uzaqlaşdırıla bilər. Yəni bu açıq-aşkardır. Çox oyunlarda məsəl üçün qumara çevirirlər. Çox oyunlar, qollara baxırsan ki, elə bil o qolu biz məhəllədə uşaq vaxtı futbol oynayanda elə qol buraxmırıq. Yəni biabırçı səhvləri, dünən Bakının oyununda buraxılan qollar video var. Yəni biabırçıdır, qapçı elə yerə tullanır, top elə yerə vurulur. Yəni bunlar biabırçı şeylərdir. Birinci divizyon haqqında çox danışmaq olar. Ümumiyyətlə bura elə bil birinci divizyon haqqında ümumiyyətlə o qədər böyük qeyri-peşəkarlıq faktları var ki, yəni onları saymaqla bitən deyil, hətta bir yox 15 verilişə belə yerləşdirmək çətin məsələdir o faktları. Hər halda qeyri-peşəkarlıqdan danışırıq, amma burada elita təmsilçisinin və peşəkar futbol klubunun Neftçinin mətbuat xidmətinin rəhbəri də var. Neftçi olayı da gündəmdədir. Mehmanı bura çağırmamız da təsadüfü deyil. Neftçi adına uyğun çıxış eləmir və Neftçi gözlənilən nəticələri vermir. Mehman, belə loru dillə desək, bunun axırı hara gedir? Ya, Neftçi doğrudan da ayrı mazarkeşlərin, həm də futbol ictimaiyyətimizin daha çox da böyük nəticələr gözlədiyi bir klubdur. Tarixən belə olub, bu yenilik deyil. Amma son dönemlerde Neftçidə baş verənlər həqiqətən də klubun yüksək hədəfləri nişanladığının artıq şartlarını verir. Bunu bunu necə yəni xarakteriz eləmək olar? Neftçi son dövrlərdə daha doğrusu mövsüm başlayandan istədiyi nəticələri qazana bilmədi. Müəyyən oyunlarda fərdi səhvlər oldu. Yəni müəyyən oyunlarda bəxtsizlik öz sözünü dedi. Müəyyən oyunlarda isə zəif çıxış elədik. Və klubdakı dəyişikliklərdən sonra, klubun strukturundakı dəyişikliklərdən sonra artıq Neftçi yeni bir çağa qədəm qoydu. Bildiyin kimi, belə deyək, son transferlərdən artıq 3 ilə komanda yollarını ayırıb qarşılıqlı razılaşma əsasında. Bunlar Katalin Tiradır, yəni Rumun futbolçu və... Məlum olayı törədən Katalin Tira. Bəli, onunla elə olaydan sonra yollar ayrıldı qarşılıqlı razılaşma əsasında. Daha sonra Melyak klubun düşərgəsini tərk elədi, onunla da qarşılıqlı razılaşma oldu və getmək istədiyini bildirdi. Son olaraq da artıq Denilsondan yollar ayrıldı, o da artıq... Klubun düşərgəsini tərk edir. Gedənlər yəni gözlənilirmi? İşinizə görə legionerlərin çoxu göndərilir. Hal-hazırda göndərilən, belə deyək, qarşılıqlı razılaşma əsasında klubu tərk edən oyuncuların formasından həm baş məhsul özü Elxan müəllim, həm də
futbol ictimaiyyəti, yəni azarkeşlərimiz razı deyildi. Yəni onlar gözləntiləri doğrultmadılar. Bunu yəni mən yox, bunu ümumiyyətlə oyunlar deyir. Nə Melniak, nə Denilson, nə Tira yəni yetəri qədər şans qazandılar, ancaq formada olmamaqları mı deyim, yaxud belə deyək də məhz Azərbaycan çempionatında, məhz Neftçi heyətində ola bir oyunlar alınmadı. Onlar gözləntiləri doğrultmadılar. Təbii ki, heç yəni, bir bu əməkdaşlıq baş tutmadı. Bəli, heç bir klub istəməz ki, yəni mövzumun ortasında 3 legionerlə birdən yolları ayırsın. Çünki bu istər-istəməz belə deyək, klubun heyətinin azalması deməkdir. Yəni ehtiyat skamyanın da daralması deməkdir. Amma indiki vəziyyətdə baş məşqçi özü də dediyi kimi biz qışda komandanı daha da gücləndirmək istəyirik və yalnız bundan sonra artıq ciddi nəticələr yəni zamanla qazanıla bilər. Amma Emin Mahmudov məsələsi versiyalar biz o nə dərəcədə həqiqətə uyğundur? Ümumiyyətlə buna deyilənə görə, yəni bizim eşitdiyimizə görə aldığımız məlumatlar görə Neftçi heyətdə müəyyən dəyişikliklər eləmək istəyir və əsasən milli üzvlərinin bəzilərinin komandaya cəlb eləmək istəyir. O məqama gəlməyin yaxşı oldu. Ona özüm münasibət bildirəcəydim. Ancaq elə qabaq baxdım, sual verdin. Yəni son millinin oyunu, son oyunu ərəfəsində və yaxud o vaxtlar millinin düşərgəsindən belə bir söz söhbət oldu ki, mətbuatda da yazılmışdı ki, güya hansısa milli komandan futbolçuları Neftçi təklif edib, onlarla anlaşıb. Amma burada iki fakt deyim. Birinci, futbolçu ilə maraqlanmaq prosesi bu əbədi bir prosesdir. Yəni, təbii ki, əgər baş məşqçi komandan gücləndirmək istəyirsə, o komanda olduğu müddətdə həmişə oyunçu axtarışındadır. Düşünür, fikirləşir, öz taktiki sxeminə uyğun adlar axtarır və s. Bu normal bir prosesdir. Amma Real klubu hal-hazırda olan və klubunda forma giyinən və onunla müqaviləsi olan futbolçuya gəl Neftçisə oyna demək və bunu mətbuatda yazmaq, yəni bu həqiqətə uyğun olmayan bir şeydir. Biz bu günləri yaxşı futbolçunun hamı komandasını görmək istəyir. Bu dəqiqə istənilən Azərbaycan komandası klubun baş məşqçisini dindir. Bir samballı Avropa səviyyəli futbolçu adı deyir, yaranı istəyirəm. Yəni bu o demək deyil ki, o kluba ona təklif olunub ki, klubu tərk elə çıx gəl. Və yaxud oyunçu durub öz klubunu yarıda qoyub, yəni müqaviləsini yarıda kəsib heç bir komandaya keçəsi deyil. Bu, yəni belə deyək də, xəbər xəttinə yazılmış xəbərlərdir. İndi mediyada başa düşürük. amma yox, əslində Səlahət də özü elə açıqlama verdi, bildirdi ki, əslində belə bir söhbət olmayıb, mənə heç nə təklif olunmayıb. Səhv eləmirəmsə, qış fasiləsinə qədər Neftçinin 3 oyunu qalıb, doğrudurmu? Bəli, 3 oyunu qalıb. Və ümumiyyətlə, komanda bu millinin oyunları ilə əlaqədar yaranmış vasitədən yararlana istifadə edə bildimi? Bu 3 oyundan gözləntilər nədir? Yəni, hədəf bəllidirmi bu 3 oyunla bağlı? Nihat, Elxan müəllim məşqçi təyin olanda bir neçə mətbuat konferansında eyni suala bir neçə dəfə cavab verməli oldu və bildirdi ki, mövsümün, yəni qış fasiləsinə qədər biz maksimal xal toplamağa çalışacağıq. Yəni əlimizdə olan material, o material ki, artıq yəni azalmaqda da bir 3 futbolçu gedib, onların da belə deyək də qatqısı olmadı və indi onlar da yoxdur. Təbii ki, gənc futbolçulara şans verilir. Son oyunda Interli oyunda İbrahim Əliyev son dəqiqələrdə meydana çıxdı. Yəni ilk dəfə Neftçi heyətində o meydana çıxdı, əsas heyətində. Başa düşürsüz yəqin ki, bu necə riskli addımdır. Yəni komanda öndədir və gənc futbolçu meydana çıxır. Riskli olduğu qədər özünü doğrultdu. Amma bu günləri Neftçinin ehtiyat skamyası, yəni dar olduğu üçün, bəli, ehtiyat oyunçular skamyası o kasada olduğu üçün, yəni başqa bir variantlar yoxdur hal-hazırda. Yəni improvizasiyaları həyata keçirməyə imkan vermir oyunçu sayının azlığı. Bəli, azlığı. Bəli, imkan vermir. O cəhətdən o sarıdan gənc futbolçulardan onların xidmətindən istifadə elədik. Yəni bu olacaqdır, gələcəkdə də olacaq. Çünki onların inkişafı prioritet mövzu olub Neftçidə. Bu gün də prioritet mövzudur. Amma bu heyətin kasadlığı üzündən belə deyək, baş məclisi artıq qışa qədər maksimal xal toplamaq vəzifəsini qoyub futbolçuların da qarşısına, öz qarşısına da. Bu 3 oyundan əlbəttə hər oyuna qələbə üçün çıxırsan, amma artıq oyunun gedişatı nəyi göstərəcək? Yəni artıq uzaq düşdükləri hədəfdən daha da uzaq düşməmək üçün? Uzaq, mən deyim ki, Nihat, hazırda bu 3 oyun var. Yəni öncədən demək düzgün olmaz. Rəqiblərimiz də qələbəyə oynayır təbii ki.
Amma 3 oyundaki nəticələrimiz istədiyimiz kimi olsa, artıq hədəfə ciddi mədə yaxınlaşarıq, amma hadisələri qabaqlamayaq. İstədiyimiz kimi olsa, yəni istədiyiniz təbii ki, təbii qələbədir. Yəni komanda əgər qələbə qazanmaq üçün meydana çıxmırsa, ümumiyyətlə qələbə qazanmır. Səncə Inter üzərində ki, son qələbədən sonra psixoloji vəziyyət qaydasına düşübmü komanda? Əslində, birinci oyunda, yadındadırsa, Şəfa stadionunda keçirilmiş oyunda biz Inter-li oyunda da hesabda uzun müddət öndə olduq. Sonradan fərdi futbolçunun səhvi ucubatından olur o da, o futboldur. Yəni, iki qol bıraxdıq, son dəqiqələrdə məğlub olduq. Oyuna görə heç də zəif çıxış eləmirdi həmin oyunda. Həmin oyunda uda biləcəyimiz oyun idi. Təbii ki, Inter bizim oyuna qədər məğlubiyyətsiz seriyası var idi və cavab oyunda da, Baxçıyar Arenada keçirilmiş oyunda da artıq məli gər daha yaxşı oynadıq və layiqli qələbə qazandıq. Təbii ki, qələbə düşərgədə həmişə yüksək abuhava yaradır, əhval-ruhiyyə yaradır. Təbii ki, qələbənin verdiyi motivasiya başqadır. Ona görə fikirləşirəm ki, bu bir başlanğıc ola bilər, amma yenə də hər oyun ayrı bir hekayədir, ayrı bir üç xaldır. Ona görə hər oyuna gərək tam hazırlaşasam. Təbii ki, Şəfi də jurnalist, ona görə Şəfinin də fikirlərini almalıyıq Neftçi barədə. Şəfi, sən nə gözləyirsən Neftçidən? Yəni, Neftçi bu irəlidəki üç oyunda qalib gələcək iqtidardadırmı və komanda qış fasiləsində ümumiyyətlə müsbətə doğru addım ata bilərmi? Əslində, Neftçi haqqında çox danışmaq olar. Bu komanda 2 ilə yaxın müddətdir ki, yəni, əvvəlki Neftçinin adından çox uzaqlaşıb, hansı ki biz Azərbaycan futbolunun brendi kimi tanıdığımız Neftçidən, yəni hazırda elə bir ancaq kölgəsi qalıb, yəni özdə Gerbinin kölgəsi qalıb. Öncə bu komandanın transfer siyasətinin yanlış olduğu üzə çıxdı mövsümün gedişində 3 futbolçunun göndərilməsi ilə. İkincisi də ki, Məman Bey qeyd elədi ki, futbolçulardan heç biri bu Belfastda baş verən olayı təsdiqləməyib, amma Tərlan Quliyev təsdiqləyib ki, bəli, İlxan müəllimə yaxınlaşıb, dedi ki, siz Neftçiyə kömək eləyə bilərsiniz mi qışda? Yəni, əgər bir futbolçu təsdiqləyibsə, amma digər futbolçular inkar edibsə, bu o demək deyil ki, bu məsələ olmayıb. Yəni, burada bir məsələ diqqət çəkir. Daha çox futbolçu 6 ay, hansı ki, minimum klubla müqaviləsi olmalıdır ki, ona müraciət edə biləsən, yəni rəsmi formada. Rəsmi formada da olmasa, Neftçinin baş məhcəsi bunu qeyri-rəsmi formada eləyib, yəni statusundan istifadə edib. Neftçiyə gəlincə isə Interə məğlub etdiyi oyunda Neftçinin oyunu həqiqətən də bəyəndim. Yəni, digər elə bil, ola bilərdi ki, bu Inter məğlub olmayıb deyə Neftçi o Interi məğlub eləmək istədi. Çünki həqiqətən də əzmkar oynadı futbolçular. Cinahlardan çox aktiv idi, xüsusilə sol cinah Cavid İvan verdiyi və həmin oyunda fərqləndirmək istəyərdim. Yəni, elə oynasa Neftçi digər qabaqdakı 3 oyundan xallar toplaya bilər. Demirəm 9 xal toplayar, 6 xal da toplaya bilər, yəni ən azından məğlub olmaya bilər. O qədər çətin rəqiblər deyil rəqiblərdə, hansı ki bu mövsüm Kəpəzi məğlub edib Neftçi öz evində. Zirəni məğlub edə bilməyib, amma Azalda turnir cərvənin sonunda pilləsəlində qərarlaşan komandadır. Amma bütün bunlar ümid vermir ki, Neftçi ilk Avrokuboklar zonasına yaxınlaşa bilsin. Yəni, bu komandada ciddi dəyişikliklər demirəm, hər halda komandanı gücləndirməyə ehtiyacı var. Bir neçə mövqəyə futbolçu lazımdır. Elə biz eşitdiyimizə görə hətta qışda bəzi futbolçular komandadan gedmək istəyir. Rəhman Hacıyevin adını hallandırırlar, Arazın hətta bəzi Avropa klublarına. Siz istəyirəm, Şəhv Mehman, belə bir fakt varmı? Kimlərsə getmək istəyir klubda? Şəhvin fikrinin tamamlanmasını gözləyirdim. Əvvəlcə Şəhv onu deyim ki, yəni mən İlxan müəllimin mövqeyini dedim, futbolçularla bağlı, yəni onun belə bir təklifdə bulunmadığını dedim. Amma indi Tərlan Quliyevin adını çəkdin, yəni bu da Tərlanın fikri ola bilər. Ona görə gəlin bu məsələni belə deyək, ciddi qəbul etməyə, çünki hər futbolçu ona gələn təkliflərin çoxluğundan qürrələnir. Yəni, qeyri-rəsmi yaxud rəsmi, hal-hazırda bəli, Neftçinin güclənmək ehtiyacı var və fikrimiz də var ki, komanda güclənməlidir. Qış fasiləsində baş məhcəsi deyib ki, bəli, imkan olduğu qədər bu komandanın qış fasiləsində gücləndirib yolumuza davam eləmək niyyətindəyik. Ancaq burada hələ konkret adlar çəkilmir. Hər hansı adı yoxdur, istər yerli futbolçu olsun, istər əzəmi futbolçu olsun. Əlbəttə yerli futbolçunun güclənməyi. Mən getmək istəyənləri Şəfinin sualına deyər ki, bəzi futbolçular komandadan getmək istəyir. Bu söhbət nə dərəcədə realdır? Hal-hazırda. Bilirsiniz ki, ümumiyyətlə qış fasiləsində çox nadir hallarda hansısa futbolçu getmək istəyir.
adətən bunun mövsüm bitəndən sonra futbolçu edir. Amma hal-hazırda düşərgədə olan, Neftçinin heyətində olan futbolçulardan heç biri bununla bağlı hər hansı müraciət etməyib ki, mən klubdan uzaqlaşmaq istəyirəm, yaxud başqa kluba keçmək istəyirəm. Bundan bağlı bir söhbət olmayıb. Və əgər, təbii ki, biz, məsəl üçün, əcnəbi klublardan, əcnəbi ölkələrin çempionatlarında çıxış edilən iddialı klublardan Neftçinin futbolçularına təklif olanda biz bunu ikili dəstəkləyirik və maksimum şərait yaradırıq ki, futbolçu gedib başqa çempionatda oynayıb öz səviyyəsini artırsın. Gələcəkdə ümumilikdə Azərbaycan futboluna faydalı olmaq üçün. Amma digər hallarda ya yerli klublara keçəcəksə, ya digər, belə deyək də, Neftçinin səviyyəsindən, Neftçinin oyunundan daha aşağı oyun göstərən bir klubun kluba keçmək istəyirsə, ümumiyyətlə futbolçu əgər özünü başqa klubda görürsə, oynamaq istəyirsə, ona da şərait yaradılır. Hal-hazırda məsələ bu gündəmdə deyil. Hal-hazırda yerli futbolçularımızın hamısı, yəni klubla həm müqabiləsi var, həm də klubda çıxış eləməyə davam edir və inanmıram ki, mövsümün sonuna qədər burada bir dəyişiklik olsun. Legioner futbolçuları qaldıqda isə məsələ fərqi ola bilər, çünki legioner futbolçuların, belə deyək də, klubla bağlılığı sırf, belə deyək, yəni milli komanda amili yoxdur burada. Burada ancaq artıq klublu, gəlir, oynayır, çıxışı yaxşı alınmayanda bəzən özünü, belə deyək də, öz boş qabında hiss eləmir və istəyir ki, geçsin. O zaman da heç bir problem yaradılmır. 3 dənə legioneri yola saldıq, qarşılıqlı razılaşma əsasında hamısı Neftçidən razı halda getdilər. Yəni, başa düşdülər ki, burada oyunları alınmır və belə deyək də, biz də onlara uğur arzu edirik, inşallah gələcək karyeralarında daha yaxşı oynayarlar. Neftçidə alınmadı. Ümumiyyətlə, baş məşqçi ilə bağlı durum nə yerdədir komandada? Yəni, baş məşqçinin fəaliyyəti rəhbərliyi razı salırmı? Yəni, baş məşqçi ilə yola davam etmək fikrindədir. Elxan Abdullayev ilə iş birliyi özlərinə, belə deyim, xoş gəlirmi? Biz Neftçidə son dönəmdə baş verən məşqçi dəyişiklikləri, baş məşqçi dəyişiklikləri, belə deyək, 3-4 dəfə belə dəyişiklik oldu və Samir Əliyevin təyinatından sonra da artıq Əsgər Abdullayev fəaliyyət dönəmi oldu, daha sonra Vəli Qasımov baş məşqçi kimi çalışdı və bu məşqçilərə maksimal şərait yaradıldı ki, onlar öz əlində olan belə deyək, futbolcu materialı ilə maksimum nəticə qazanmağa, yəni qazana bilsinlər. Amma müəyyən dönəmlərdə artıq bildiyimiz kimi bizim klubun qarşısında hədəflər də həmişə böyük oldu. Və bu təzyiqdir. İctimaiyyətin təzyiqi, medianın təzyiqi, müsbət nəticələr çox olmalıdır. Qələbə sayı çox olmalıdır. Amma biz reallığı qəbul eləməliyik. Bu günləri Neftçi komanda olaraq yenilənir. Klub olaraq yox, komanda olaraq. Sırf futbolçu heyəti baxımından yenilənmə gedir komandada. Belə komandadan stabil oyun, nəticə, gözləmək yanlış olar. Niyə? Son oyunda elə Səfərəmçə Şəfi sual vermişdi ki, Elxan müəllim, siz taktikanı dəyişdiniz, başqa taktika ilə oynadınız. Nə üçün? Ondan əvvəlki oyunda bir başqa taktika oynamışdınız. Bu, onu göstərir ki, artıq baş məşqçi hər oyunda müəyyən dəyişiklik eləməklə, müəyyən rotasiya eləməklə heyəti yoxlayır. Həm futbolçuları yoxlayır, həm taktiki sxemi yoxlayır ki, daha uyğunlu, daha yəni, hədəf, məqsəd əsasən komandanı formalaşdırmaq. Bəli, formalaşdırmaq. Əsas məqsəd odur ki, komanda stabil oyun göstərən. Yəni, belə deyək, sütunu olan, bel sütunu olan komanda olsun. Yəni, burada artıq köklü rotasiyalara ehtiyac olmasın, köklü dəyişikliklərə ehtiyac olmasın. Komanda artıq oturuşmuş olsun və nəticələr də ondan sonra öz-özünə gələcək. Bu günləri əsas məqsəd o, həmin o komandanı qurmaqdır, həmin o stabil heyəti yaratmaq. Vaxtımız çox az qalıb. Biz də həmişə sona yaxın daha çox alovlanmaq, daha çox danışmaq istəyirik hamımız. Şəfidən bir kiçik müəyyən qədər fikir alım qısa şəkildə. Elxan Abdullayev Neftçi izdivacı. Bu izdivacıdan, yəni bu komandadan ümumiyyətlə hər hansı bir uğur gözləyirsən, sən şəxsən özün? Deməli, mənim şəxsi fikrimi söyləyəcəm. Elxan Abdullayevi uzun illərdir mən məşqçi köməkçisi kimi izləmişim. Yəni, bu birinci olmayıb, baş məşqçi olmayıb, ilk sınaqdır. Bu Neftçi kimi, yəni brend klubda, Azərbaycan brendi olan klubda sınayır. Məncə, Elxan Abdullayev ola bilər hansı ki taktiki savadları olsun, yaxşı mütəxəssis olsun, amma inanmıram ki, xarakterca Neftçi kimi böyük klubda uğur qazanacaq bir baş məşqçidir.
Ola bilər hansısa bir oyunlarda komandaya uğur kazandıra bilsin. Komanda futbolçular yaxşı taktiki göstərişlər verə bilsin. Komanda yaxşı köklülə bilsin. Amma sırf olaraq xarakter cəhətdən mən ümid eləmirəm ki, Neftçini ağ günə çıxaracaq. İkincisi də ki, Mehman müəllim yaxşı toxundu futbolçuların qürrələnməsi ilə bağlı, böyük klubların ona maraqlanmasına görə. İkinci Cavad xanın bir sözü yadıma düşdü. Ruslar hücum edərkən deyir ki, Şimal Türküsü çox qürrələnmə Gəncəyə, ancaq mənim meydimin üstündən gələ bilərsən. Neftçi elə bir qala olmalıdır ki, orada hər futbolçu ora ayağı basa bilməməlidir. Bugün rəhbərlik elə bir şərtlər, elə bir klub bir yaratıcı strukturu yaratmalıdır ki, istənilən bir futbolçu, istər legioner, istə yerli futbolçu ora ayağı basa bilməsin. Yəni Neftçi belə bir klub olmalıdır. Neftçi Azərbaycan futbolunun bir nömrəsidirsə, deməli bu adı qorumaq üçün ən azından belə bir struktur qurmaq lazımdır. Burada təkcə baş məşqçidən, futbolçudan söhbət gəlmir. Yuxarıdan gələn struktur elə olmalıdır ki, küçədən gedən bu klubda yəni oynamasın, işləməsin. Söhbət bundan gedir. İkinci Elxan ağırlığının altında şeyini qoya bilən insan. Təbii ki, Elxan müəllim də özü də bir neçə dəfə bildirib ki, konkret olaraq jurnalistlərin açıqlamasında deyib ki, bəli, məni yuxarıdan göndəriblər. Bu isə mənim ən xoşlamadığım bir şey oldu. Yəni klubun rəhbərliyi olur, müşahidə şurası olur və yaxud da dil restruktur olur, yuxarıdan tapışırıqla baş məhçi hər hansı bir kluba düzəlməsi ümumiyyətlə qəbul edilməzdir. Aydındır Şəfi, çox təəssüf ki, vaxtımız burada başa çatır. Sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın.